Berlin'de yaşayan 30 yaşlı Michelle Köpke adlı kadın Boeing 737-800 təyyarəsinə aşık olduğunu bildirib. Son haber Azın məlumatına göre Michelle təyyarə ilə evlənib angarda yaşamaq istədiyini deyib. Michelle sonuncu dəfə bir kişi ilə 2011-ci ildə cinsi əlaqədə olduğunu, amma sevgi yaşamadığını deyib. O, Boeing 737 təyyarəsi üçün çox cəlbedici, gözəl və zərifdir, deyir. O təyyarəyə o qədər aşıq olub ki, onu saç, yəni sevgili adlandırır. Mənə çox ehtiraslı görünür, möhtəşəm təyyarədir. Bu normal münasibətdir. Rahat bir axşam keçirib, qucaqlaşıb yatırıq. Bir təyyarə ilə sevgili olmaq heç də asan deyil. Bəzən çox çətindir, deyə Michelle bildirib.